Allah İsra suresinde Mirac'dan danışanda ne deyir? Subhanellezi esra bi abdihi leylen. Münezzehtir, ucadır o Allah ki bir gecede öz kulunu, öz abdini, öz bendesini Məscüdül Haramına, Məscüdül Əqsaya apardı. Ha? Niye demedi Allah ki münezzehtir o Allah ki peygamberini apardı? Resulunu apardı. Eğer peygamberini deseydi, onda peygamberimiz sallallahu aleyhi ve alihin miracı peygamber olduğuna göre olacaktı. Allah ki abd deyib, kul deyib, demeli peygamberimiz sallallahu aleyhi ve alihi Allah'ın kulu olduğuna göre miracı ona nasip oldu. Fikir verdiniz ne demek istedim? Yani Allah bir kese bir nimet əta eləyəndə o muhatabın, o əta olunanı hansı sifatla, adla adlandırırsa, demeli o sifete göre mən əta eləmişəm bunu. Məsələn, alim filan kese hörmət koyun. Niye dedin alim filan kese? Demek istəyirsən ki, o filan kese hörmət elminə görədir. Seyyid filan kese hörmət koyun. Yani niye dedin seyyid filan kese? Demek istəyirsən ki, bu hörmət seyyidliyə görədir. Aydın oldu, əzizlərim, qardaşlarım. Ola bilər biz öz aramızda bunu işlətməyik. Amma bu bəlağat elmi belədir. Fəsahat elmində belədir. Quranda belədir. Allah Peyğəmbərə deyir ki, biz sənə əta elədik Kövsər. Əgər desəydi ki, Peyğəmbərə əta elədik, Peyğəmbərliyə görə verilib. Amma sənin özüvə görə mən əta eləmiş. Bu verdiyim Kövsər sənin özüvə görədir. Sənə görədir. Sənin əzəmətüvə görədir. Böyüklüyüvə görədir, ya Rasulallah.